Salam uşaqlar. Mövzumuz 7-ci sinif dərsliyi qitələr və qitələr haqqında qısa məlumat. Deməli uşaqlar, biz dedik ki, yerin quru sahələri 7 qitə əmələ gətirir. 7 qitə əmələ gətirir. Qitə nədir? Əvvəlcə onu öyrənək. Qitə qurunun iri massivlərinə deyilir. 7 qitə var yer kürəsində. Onlardan ən böyüyü Asiya qitəsi. İkinci böyüklüyünə görə Afrika qitəsi. Daha sonra Şimali Amerika qitəsi, Cənubi Amerika qitəsi, Antarktida qitəsi, daha sonra Avropa qitəsi. Sahələrini bunun qəşəng-qəşəng öyrənirik. Ən kiçiyi isə Avstraliya qitəsidir. 7 qitədən ibarətdir. Və 5 okeanımız var ki, ən böyük okeanımız Sakit okean. Sahəsi 169 milyon kvadrat kilometrdir. Böyüklüyünə görə ikinci okean Atlantik okean 85 milyon kvadrat kilometr. Üçüncü ən böyük okeanımız olacaq deməli Hind okeanı. Hind okeanı. Sahəsi 70 milyon kvadrat kilometr. Üçüncü olacaq Cənub okeanı. Dördüncü isə Arktik okeandır. Dərinliklərinə görə demişdik ki, Sakit okeanın ən dərin yeri Marian çökəkliyidir. Atlantik okeanın ən dərin yeri Puerto Rico çökəkliyi 8742 metr. Hind okeanının ən dərin çökəkliyi Zond. Cənub okeanında Sendviç, Arktikdə isə Qrenlandiya dənizidir. Bu oldu qitələr haqqında və okeanlar haqqında məlumat. İndi qitələrin daxilində yerləşən relyef formaları haqqında qısa məlumat öyrənək. Başlayaq Avropanın fiziki xəritəsinə baxaq. Avropa qitəsi haqqında məlumat alaq. Uşaqlar, Avropanın relyefi endogen və eksogen proseslərin birgə fəaliyyətləri nəticəsində yaranmışdır. Endogen nə idi? Xatırladaq, endogen daxili qüvvələrin təsiri ilə yaranan relyef forması idi. Bunlar litosfer havaları, vulkanlar, zəlzələlər, geyzerlər və s. Eksogen relyef formaları isə xarici qüvvələrin təsiri ilə, yəni küləyin, suyun, yeraltı suların, buzlaqların təsiri ilə yaranan relyef formasıdır. Avropa qitəsi diqqət eləsək, həm dağlardan, həm düzənliklərdən, həm qədim, həm cavan dağlardan ibarətdir. Qitənin ən hündür dağı Alp dağlarıdır. Ən hündür dağı Alp dağlarıdır. Ən çökək ərazisi isə Xəzər dənizi səviyyəsində. Xəzər dənizi səviyyəsində baxın, bu hissədə Xəzəryan ovalıqda -27 metr ərazi tutur ən çökək hissəsini. Avropanın cənub hissəsi seismik cəhətdən fəaldır. Çünki demişdik ki, Alp-Himalay seismik dağları buradan keçir. Hansı ki demişdik, Afrika tavası ilə Avropa tavasının toqquşması nəticəsində bu ərazidə baxın, Alp-Himalay qurşağının bir hissəsi Avropaya düşür. Burada Əndəlüsdür, Pirineydir, Alp dağları da Appenin, Dinar, Balkan, Karpat dağları, sonra Krım dağları, bunların hamısı cavan dağlardır. Hamısı seismik cəhətdən fəaldır. Və burada aktiv olan Etna, Vezuvi vulkanları da yerləşir. Aktiv ərazi. Deməli, Etna, Vezuvi vulkanı necə yaranmışdı? Toqquşma nəticəsində. Yəni, iki materik tavasının toqquşması nəticəsində. Və qədim dağlardan Sudet, burada da bir filizli dağ var ki, qədim dağlardan ibarətdir. Almaniya, Polşa ovalığı, sonra Şərqi Avropa ovalığı, və s. ovalıqlardan Orta Dunay yüksəkliyi ovalığı, Aşağı Dunay ovalığı, Padan ovalığı, Meseta yaylası bu kimi relyef formalarından ibarətdir. Bu gün öyrənəcəyik fiordlar haqqında. Çünki Avropada fiord tipli relyef formaları daha geniş yayılmışdır. Fiordlar nədir uşaqlar? Fiordlar elə bir sahil zonada yayılır. Sahilləri, sıldırım sahilləri sahilli, uzunsov, dar körfəzlərdir. Körfəz dənizdir. Körfəz dənizlə oxşardır. Elə bir materikin sahillərində dənizlər olur, körfəzlər olur. Körfəzlə dənizin fərqi odur ki, körfəz dənizin quruya daxil olan hissəsidir. Körfəz dənizin quruya daxil olan hissəsidir. Bu fiordlarda əsasən sıldırım sahilli, uzunsov və dar körfəzlərdə yaranır. Bax bu hissələrdə, bax bu hissələrdə. Bax bu hissələrdə, bax
okeanın bir hissəsi olan dəniz daha çox quruya daxil olub, yəni körfəzi yaradıb və fikir versək, baxın Skandinaviyanın sahilləri, Avropanın şimalında Skandinaviya dağları vardı. Qədim dağlar 2969 metr hündürlüyə malikdir. Ən yüksək zirvəsi də bu hissədə Qalxı Pikin zirvəsidir. Baxın, bu hissəyə fikir versəz, görürsünüz qırıq-qırıq xəttlərdən ibarətdir. Sanki belə girintili çıxıntılardır. Bax, bunun səbəbi fiordlardır. Bax, belə forma almasının səbəbi fiordlardır. Həm körfəzlərin daxil olmasıdır, həm də uşaqlar 10 milyon il əvvəl burada buzlaşma baş vermişdi. Sonra buzlaşma çəkiləndə o buzların qalıqları sanki elə bir girintili çıxıntılı forma yaratmışdı materikin sahillərində. Biz bunlara fiordlar deyəcək. Deməli, Avropanın şimalı fiordlara görə daha çox seçiləcək və bu fiordlardan da birinin şəklinə baxaq. Baxın, bu Norveçin ərazisində yerləşən Sogne fiordudur. Norveçdə Avropanın şimalında bu hissədə idi də. Uşaqlar Norveç, İsveç, Finlandiya kimi ölkələr var idi Avropanın şimalında. Sonra burada Böyük Britaniya var, hansı ki Greenwich buradan keçir. London ərazisindən Greenwich var. Bu gün deməli Norveçdən biz danışırıq. Norveçin ərazisində Sogne fiordu. Sogne fiordu əsas relyef formasıdır Avropanın. İndi danışaq Asiyadan. Asiyanın relyef forması da 4-cü dövr buzlaşmasına məruz qaldığı kimi, şimal hissə Avropada olduğu kimi, Asiyanın da şimal hissəsi 4-cü dövr buzlaşmasına məruz qalmışdı və nisbətən deməli mürəkkəb bir relyef formasına malikdir Asiya. Çünki mərkəz hissəsi, baxın, korичневый rəngin tündləşməsi, daha çox hündür, yüksək dağlardan ibarətdir. Şimal hissə düzənlikdən ibarətdir. Cənub-qərb hissədə dağlıq ərazilərdən ibarətdir. Mürəkkəb relyef formasına malikdir. Asiyanın cənub hissəsi əsasən bu hissədə uşaqlar. Bu hissədə Ap-Himalayın bir hissəsidir. Himalay dağlarıdır, Hindikuş dağlarıdır, Kopet dağıdır, Elbrusdur İranın ərazisində, sonra Dəmavənd İran ərazisində, Türkiyənin ərazisində, deməli Ağrı dağ, Pont, Tavr dağları, bunların hamısı Ap-Himalay qurşağına daxil olan dağlıq sistemdir. Baxın, burada Dəmavənddir, Elbrusdur. Bunlar volkanik dağlardır. Digərləri isə mənşəyinə görə dağlar iki yerə ayrılırdı. Vulkanik bir tektonik. Digərləri isə tektonikin qırışığına aiddir. Çünki cavan dağlardır, Himalaydır, sonra Hindikuş dağlarıdır, Pontdur, Tavrdır. Bunlar isə cavan, yəni qırışıq dağlar sisteminə aiddir. Mərkəzində isə mərkəzi daha çox yüksək dağlardan ibarətdir, dağlıq ərazidir. Mərkəzində uşaqları burada dağların çoxsu Şan sözü ilə bitir. Çünki o vaxt burada qədim vaxtlarda bir qəbilə yaşayıb, o qəbilə öz tayfan adı ilə bağlı olaraq bütün dağları Şan sözü ilə əlaqələndiriblər. Deməli, mərkəzində uşaqlar Tian-Şan dağlarıdır. Baxın, bax Tian-Şandır, Altay Sayan dağlarıdır. Nə demişdik bu üç dağ haqqında? Demişdik ki, bunlar qırışıq faili dağlardır. Dünyada cəmi 3 dənə qırışıq faili var ki, bu da Tian-Şan, Altay Sayandır. Niyə qırışıq faili deyirik? Çünki tektonik hərəkətlər baş verdi. Bu Hindistan əslində Gondvananın tərkibindədir. Sonra bir sürətlə gəldi, Lavrasiya birləşdi. Birləşəndə bu hissədə Himalay dağları ucaldı. Himalay dağları ucalanda buralara da təsir göstərdi də, yəni tərpətdi. Ona görə Altay Sayan, Tian-Şan qədim idi, birdən-birə tərpəndi və nisbətən yüksəldi əraziləri. Hal-hazırda da qədim dağ sayılırlar, çünki tektonik hərəkət yoxdur orada. Bir anlıq baş vermişdi o tektonik hərəkət. Amma yüksək dağlarda. Biz deyirdik ki, qədim dağlar yüksək olmur axı. Bax, bunlar istisnadır. Ona görə bunlara biz deyirik, deməli, qırışıq faili dağlar. Tian-Şan, Altay Sayan dağları. Bu da Tian-Şan dağlarının şəklidir. Tian-Şan dağları haqqında deməli dedik ki, Tian-Şan da Asiya mərkəzində yerləşir. Tian-Şan, Altay və Sayan dağları qədim dağlardır. Yenidən törənmiş, fəallaşmış dağlardır. İndi keçək Şimali Amerikanın iqliminə, iqlimi deyirəm daha doğrusu relyefinə. Şimali Amerika deməli Arktikadan başlayıb Panamaya qədər uzanan bir ərazini əhatə edir. Şimali Amerikanın qərb hissəsi, əsasən bu hissə uşaqların Şimali Amerika necə yaranmışdı bir xatırlatma edək. Şimali Amerika deməli Şimali Amerikada daha doğrusu Kordilyer dağları necə yaranmışdı? Kordilyer dağları Şimali Amerika litosfer havası ilə Sakit Okean litosfer havasının
toqquşması nəticəsində yaranmışdı. Bax, qərb hissədə də bu Kordilyer dağları cavan, Kordilyer dağları uzanır ki, ən yüksək zirvəsi, Kordilyerin ən yüksək zirvəsi bax burada Denali Makkinli zirvəsidir. Yəni Denali və Makkinli hər ikisi də istəsən Denali, istəsən Makkinli deyə bilərsən. 6194 metr yüksəkliyə malikdir. Kordilyerin ən yüksək zirvəsi. Ən aşağı hissəsi isə -86 metr. Burada ölüm dərəsidir. -86 metr. Burada xəritədə görsənmir. -86 metr ölüm dərəsində yerləşir. Ən aşağı yeri, alçaq yeri. Burada da Şimali Amerikanın şimal hissəsində də 4-cü Zörü buzlaşmasına məruz qaldığı üçün burada da fiordlara, çoxlu göllərə rast gələcəyik. Amma göllərə görə dünyada ən çox Finlandiyadır. Birinci yerdə Avropanın şimalında yerləşən Finlandiya ölkəsi. İkinci yerdə Kanadadır. Göllər ölkəsi adlanır. Bu da 4-cü Zörü buzlaşmasına görədir. Şimali Amerikada ən çox rast gələcəyik deməli çaylarda kanyonvari dərələrə. Kanyonvari dərə nə deməkdir? Dağ çayları bilirsiniz sürətli olur, sürətli axır və yumşaq suxurları yarıb keçdiyi yerdə kanyonvari dərələr yaradır. Yumşaq suxurlar biz əvvəl də Şuşa haqqında məlumat alanda orada kanyonlar haqqında məlumat almışdıq. Kanyonvari dərə nə idi? Kanyonvari dərə dar və çox dərin olan ərazilərdən keçir. Yəni çaylar dərin dağları yarır, o yumşaq suxurları yarıb keçir və dərin dərələr yaradır. İspaniyada bu kanyon sözünün mənası boru deməkdir. Bu aşağıda da şəklini görürük. Deməli bu ABŞ-da yerləşən, Şimali Amerikada yerləşən Grand Kanyonudur. Grand Kanyonu dünyada ən məşhur kanyondur, ən böyük, ən dərin kanyondur. Kanyonlar dedikcə adətən yumşaq suxurlardan əhəng daşı, gips suxurlarının yarıb keçdiyi ərazilərdə, yüksək dağlıq ərazilərdə yaranır. Uşaqlar, burada Şimali Amerika haqqında bir əlavə məlumat da vermək istəyirəm. Deməli, Kordilyer dağları cavan dağlardır. Amma burada Appalaç dağları qədim dağlardır. Sonra əvvəlki mövzularda Meksika yanı ovalıq, Atlantik sahili ovalıq, Mississippi ovalıq haqqında da məlumat almışdıq. Ovalıqlar nə idi? 0-200 metr ərazini əhatə edən düzənliklərdir. 300-500 arası yüksəklik, 500-dən yuxarı yaylalardır. Deməli, Appalaç Şimali Amerikanın şərq sahilləri olacaq. Bu hissə qədim, seysmik cəhətdən aktiv olmayan ərazi, amma qərb hissəsi isə seysmik cəhətdən aktiv ərazi, cavan dağlardan ibarətdir. Vulkanlar mövzusunda da demişdik, Reynir, Şasta, Koluma, Popocatépetl, Mamatomba, Taxumulco, Orizaba kimi vulkanları yerləşirdi bu ərazidə. Hamısı da aktiv vulkanlardır. Bir dənə ABŞ-ın ərazisində yatmış vulkan var idi. O da Yellowstone vulkanı idi. Yellowstone vulkanı yatmış vulkandır. Dünyada ən böyük yatmış vulkandır. Cənubi Amerika qitəsinə keçək uşaqlar. Cənubi Amerika qitəsi bu da özünə məxsus bir rəngarəng təbiətə, tarixi, mədəniyyət xüsusiyyətlərinə görə fərqlənir. Cənubi Amerikada Şimali Amerikanın relyefi hardasa oxşardı. Necə oxşardı? Hər ikisinin qərb sahilləri Litas və Tavanın sərhədində yerləşdiyinə görə cavan dağlardan, şərq sahilləri isə qədim ərazilərdən ibarətdir. Cənubi Amerikada yerləşir Ant dağları. Ant dağları 9000 kilometr məsafədə uzanır. Ant dağlarda hündürlüyü 6000-ni keçən bir çox dağlara rast gəlinir, bir çox zirvələrə rast gəlinir. Ant dağlarının ən yüksək zirvəsi Akonkaguadır. 6960 metr, 59 metr, 60 metr, bəzi mənbələrdə 59-60 metr yazılır. Kordilyer dağları necə daha doğrusu Ant dağları necə yaranmışdı? Nazca Litas və tavası, burada Nazca Litas və tavası, burada da Cənubi Amerika tavası üz-üzə gəldilər. Biri okean tipli tava, biri materik tipli tava toqquşdu və burada Ant dağlarını yaratdılar. Deməli, okean hissədə dərin novlar, materik hissədə isə hündür dağlar yaranmış oldu. Burada da aktiv vulkanlarımız var idi. Dünyada ən böyük aktiv vulkan Luyalyaco da buradadır. Və dünyada ən böyük sönmüş vulkan olan Chimborazo vulkanı da buradadır. Bundan əlavə burada Cotopaxi vulkanı, San Pedro vulkanları, aktiv vulkanlara da rast gəlinir. Ant dağları haqqında maraqlı bir məlumat odur ki, əvvəllər burada Machu Picchu deyə
bir şəhər var idi. Machu Picchu şəhəri indi də var. Qədim şəhərdir. Sadəcə qədim inklərin yaşadığı şəhərdir. Əvvəllər buranın Ant dağlarında yaşayan İnk tayfası mövcud idi ki, Avropalılar bura köçüb gələndən sonra onları öz yurtlarından didərgin saldılar, rezervasiyaya məruz qoydular. Yəni rezervasiya nədir? Onları sürgün elədilər yaşadıkları ərazilərdən. İndi orada İnklər yaşamır, amma İnklərin şəhəri Machu Picchu şəhəri hələ də oradadır və turistlərin gəlib hər il ziyarət elədiyi, gəlib görməli yerlərdən biridir. Machu Picchu şəhəri haqqında onu deyə bilərik ki, 15-ci əsrdə 2500 metr hündürlükdə qayanın üzərində inşa edilib. Və burada uşaqlar fikir versəz, baxın, binalar elə tikilib ki, bir-birindən pillələr və terraslarla birləşib. Baxın, pillələr və terraslarla bir-birindən birləşib binalar. Bu da Machu Picchu haqqında məlumat. Turistlərin gəlib gördükləri bir abidəyə çevrilmişdi artıq bu şəhər. Növbəti qitəmiz Afrika qitəsidir. Afrikanın relyefi əsasən platolardan ibarətdir. Plato nədir uşaqlar? Plato yayla deməkdir. Elə yayla ilə plato eyni şeydir. Yayla da hündürlüyü 500 metrdən yuxarı idi. Platolar da qədim ərazilərdir. Hündürlüyü 500 metrdən olan ərazilərdir. Afrikada əsasən platolar geniş yayılmışdı. Qədim ərazilər, qədim relyef formaları, qədim dağlar geniş yayılmışdı. Afrikanın ümumilikdə relyefini iki cür göstərirlər, iki cür verilir. Yəni şimal, qərb hissə, bir də cənub-şərq hissə olmaqla iki hissəyə ayrılırlar. Şimal-qərb hissə əsasən düzənlikdən, cənub-qərb hissə isə əsasən dağlardan ibarətdir. Afrikada ümumiyyətlə şahid dağlar daha çox yayılmışdır. Şahid dağlar da şimal hissədə, bax, Əhəqqardır, Tibetidir, Darfur kimi şahid dağlarına rast gəlinir. Şahid dağlar dedik ki, eksogen relyefin sayəsində, yəni xarici relyef formaları yaratmışdır. Amma dünyada olan bütün dağlar endogen relyef formaları sayəsində yaranmışdır. Bu da əsasən şimalda Çad gölü sahilindədir. Əsas Əhəqqardır, Tibetidir, Darfur yaylaları. Afrikanın bir dənə şimal hissəsində, bax bu şimal-qərb hissəsində Cavan dağ var, Atlas dağlarıdır. Deməli buna biz nə deyəcəyik? Tektonik qırışıq dağlar, Cavan dağlar. Amma qalan Kapdır, Əjdahadır, sonra Əhəqqar, Tibetsi, Darfur, bunlar hamısı qədim dağlardır. Deməli bunlar nədir? Tektonik faylılardır. Qədim dağlardır, Əjdaha, Kap dağlardır, cənubundadır. Afrikanın uşaqlar şərq hissəsində belə bir çat zonası var. Tektonik cəhətdən aktivdir. Çünki bunlar bir-birindən ayrılır. Bu hissə bir-birindən ayrılır və gələcəkdə burada Somali yarımadası. Somali artıq Afrikadan ayrılıb gedəcək. Çünki belə deyək, ilbəil bunlar bir-birindən ayrılır. Şərqi Afrikada çat yaranıb bir-birindən ayrılır. Şərqi Afrika çatı. Şərqi Afrika çatında yerləşir. Bax, bu da Şərqi Afrika çatıdır. Yerləşir, bax, Tanganika, Niasa kimi ensiz dərinsulu göllər yerləşir. Bunlar çat zonasında yerləşən uzunsov dərəyə malik olan göllərdir. Rift zonasında bilirsiniz də, iki tava bir-birindən ayrılanda rift dərələri, rift zonası yaranır. Bunlar da riftdə yerləşən göllərdir. Afrikanın ən hündür zirvəsi olan Kilimanjaro da buradadır. Kilimanjaro da burada yerləşir. Və aktiv vulkandır Kilimanjaro, bilirsiniz. Aktiv yox, sönmüş vulkandır, amma vulkanik dağdır. Sönmüş vulkandır, amma vulkanik dağdır Kilimanjaro.